Gənclər Azərbaycanda siyasi fəaliyyətlə ona görə məşğul ola bilmir ki, siyasət peşəsi sıradan çıxarılıb. Azərbaycanda hər hansı bir gənc köklü hüquqlarından məhrum edilib. Fundamental hüquqları onların əlindən alınıb. Seçmək, seçilmək, sərbəst toplaşmaq, birləşmək hansı təşkilatlarda, təmsilçilik hüququ, parlamentdə olsun, icra strukturlarında olsun. Bu cür təmsilçiliklə Azərbaycanda demək olar sıradan çıxarılıb. Dəyərli izləyicilər, Kanal 13-ün efirindən hər birinizi salamlayıram. Efirdə mən Şam Əmin sizinləyəm. Bugünkü qonağım isə Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin sədri, eyni zamanda partiyanın rəyasət heyətinin üzvü Emil Səlimdir. Emil bəy, xoş gördük sizi. Xoş gördük izləyicilərimizi də, sizi də salamlayıram. Təşəkkür edirəm Emil bəy. Emil bəy, bildiyim qədər bu günlərdə AXCP Gənclər Komitəsi olaraq gənclərin daha çox siyasətə cəlb olunmasıyla bağlı bir tədbir keçirmişsiniz, onlayn tədbir. Bu tədbir zamanı tələbələrin, eyni zamanda xanımların Azərbaycan siyasi həyatında rolunun artırılmasına çalışmaqdan danışmışsınız. Hazırda Azərbaycan gəncliyinin sosial qayğıları onların siyasi həyata fəal iştirakına imkan verir. Ümumiyyətlə, Azərbaycan gəncliyinin hazırki durumunu, həm sosial, həm ictimai, həm siyasi durumunu necə dəyərləndirirsiniz? Sağ olun. Bəli, deməli, bu sual çox hər zaman kimi aktualdır. Nə qədər ki, gənclərin ölkədə problemləri köklü şəkildə həll olunmuyor. Bizə hər zaman bu sual düşündürür ki, necə eləyək ki, gənclərimiz ölkədə ictimai siyasi proseslərdə aktiv iştirak edə bilsinlər, öz imkanlarını reallaşdırmaq üçün deməli, onlara qarşısında duran əngəlləri aşa bilsinlər və özlərini siyasətdə realizə edə bilsinlər. Bizim üçün bu ən deməli, düşündürüncü məqamlardan və problemlərdəndir. Gənclərin təbii ki, qayğıları sizin qeyd etdiyiniz kimi yüksəkdir. Çox acınacaqlı bir durumdadır bizim gənclərimiz. Azərbaycan gəncliyi demək olar ki, təhsil alanı da, alınanı da, ala bilməyəni də, işləyəni də, ailə quranı da, övlad böyüdəni də, sağlamlıq probleminin üzləşəni də hamısı bu ölkədə rejimin belə yaratdığı problemlərini əziyyət çəkir. O ki, qaldı bizim bu deməli, məqamda nə edə biləcəyimiz və nə edirik, nə edə bilərik və bizi bu qani eləyirmi? Ümumiyyətlə, nədən belə deyək ki, bu vəziyyətdə gənclər olaraq biz nə edəmək istəyirik? Onunla bağlı bir neçə kəlmə demək istəyirəm. Bəli, siz düzgün qeyd elədiniz. Biz Gənclər Komitəsi olaraq son günlərdə xüsusilə internetləşdirilmiş bir vəziyyətdə biz fəaliyyət göstəririk. Onlayn sistemi keçmişik bir pandemiyadan sonra biz çalışırıq ki, elektron partiya idarəsini keçək. Bu da özünü göstərir. Təbii ki, Zoom müşavirələrində, digər platformalarda biz gənclər topluyuruq və mütəmadi müzakirələr aparırıq. Bizim son deməli, müşavirəmizdə də təbii ki, gündəmi mövzusu müzakirə olundu və ölkənin qeyd olunduğu kimi. Necə eləyək ki, gənclərimizin, ölkə gəncliyinin böyük bir hissəsi siyasətdə təmsil olunsun, xanımların, tələbələrin prosesi rolu artsın və ümumiyyətlə Azərbaycan deməli, gəncliyi siyasətdə özünü tapa bilsin. Bunlar müzakirə olundu. Bizim təbii ki, gözləntilərimiz daha çoxdur, daha da böyük nəticələr əldə edə bilərik. Amma mən bir maksimalist gənc kimi hədəflərimizi böyük götürürəm. Təbii ki, Azərbaycandakı siyasi rejimin sərtliyi də bizim qarşımızda əngəllər yaradır və biz bu əngəlləri aşmaqla həm də məşğuluq və inanırıq ki, aşıb deməli, böyük bir gənclik təbəqəsini bu proseslərdə iştirakına nail olacaq. Emil bəy, deyirsiniz ki, bu əngəlləri aşmağa nail olacaq, bunu ümid edirsiniz. Ancaq eyni zamanda Azərbaycan gəncliyinin yolunu kəsəcək bir məqamı sizin nəzərinizə çatdırmaq istəyirəm. Bilirsiniz ki, uzun illərdir partiya sədrləri dəyişməz olaraq qalır. Əksər partiya sədrləri 15-20 ildir fəaliyyət göstərir. Bu halda hər hansı bir ideyalı gənc siyasi lider olaraq yüksəlmək istəyirsə, siyasi səhnəyə gəlmək istəyərmi? Bəy, deməli, mən o cür yanaşmıram məsələyə ki, Azərbaycanda hər hansı bir gənc, deyək ki, tanınmış bir lider, siyasətçi olmaq istəyirsə, onun qarşısını partiyada uzun müddətli flaşıqdıq edir, o elə dizi kimi 15-20 sədir qalan liderlər kəsir. Onun üçün yanaşmanın tərəfdarı deyiləm. Azərbaycanda bacarığı olan, deməli, öz müsbət cəhətləri, keyfiyyətləri imkan verən gənc özünü siyasətə tapa bilir. Nümunələr var. Məsələn, deyək ki, mən təmsil olunduğum partiyanı biz götürsək, bizim partiya saralarında çox sayılı gənclərimiz var.
rəhbərli təmsil olunurlar, özlərini reallaşdırıblar, özlərini deyək ki, təkmilləşdiriblər və onlar harada yetkinləşiblər partiyalarda, sıralarında və onların o yetişməsi üçün kim onlara dəstək olur? Təbii ki, həmin o liderlər, həmin o, məsəl üçün, uzun illər proseslərə iştirak edib, təcrübəli liderlər, siyasətçilər onlara kömək edib. O baxımdan mən eyni zamanda onu qeyd eləmək istəyirəm ki, həmin Azərbaycanda siyasi rejim elə bir vəziyyət yaradıb ki, həmin deməli, lider səviyyəsindən, siyasət səviyyəsindən gəlib çatmaq istəyən gənclər asanlıqla o mərhələyə gəlib çata bilmirlər. Əvvəla onların qarşısını mən deyərdim ki, birbaşa rejim kəsir. Rejim bir-bir tək-tək həmin gənclər müəyyənləşdirir. İnkişaf perspektiv yolunda olan, necə deyərlər, bir müsbət bir dinamika belə deyək, görüntüsü yaradan, inkişaf görüntüsü yaradan gənclər müəyyənləşdirirlər və onların tək-tək sıradan çıxartmaq uğrunda bir mübarizə aparır rejim. Yəni onların qarşısını bir bilavasitə rejim kəsir. Onların repressiyalarına, qorxutmaqla, belə deyək, işin işləndirici vədlərlə, onlar müəyyən bir liderlik səviyyəsinə gəlib çatana qədər çox yol keçirlər. Təkcə partiyada onların qarşısında bir əngəl varmış kimi görüntü yaratmaq heç belə bir şey əslində yoxdur. Əslində onların qarşısında hələ gəlib o səviyyə çatana qədər də rejim onları tək-tək müəyyənləşdirib hədəfin qarşısını almaq istəyir. Amma dediyim kimi o mərhələni aşıb gəlmək özü çətin bir işdir. Baxın, bu gün həmin o, məsələn, deyək ki, barmaqla sayacaq qədər Azərbaycan siyasəti boş bir meydandır. Bilirsiniz ki, gənc siyasətçilər var. Bu onlar gəlib o mərhələyə çatana qədər çox böyük bir yol keçiblər. Bilirsiniz, nə qədər onlara təzyiqlər olub, repressiyalar olub, nə qədər, dediyim kimi, hansısa bir vədlər olub ki, şenikləndisinlər və çəkilsinlər. O yolu aşıb gəlmək özü bir cəsarət tələb edir, özü bir fədakarlıq. Məsələn, mən 30 yaşımda, deyək ki, öz nümunəmi gətirim, bu gün 30 yaşım var və mən 24 yaşımda təmsil olunduğum partiyada rəhbərlik səviyyəsində gəlib çıxmışam. 24 yaşında Azərbaycan Xalq Cəbhəsi Partiyasının rəyasət heyətinə seçilmiş gəncim. Yəni, bu partiya məni qiymətləndiribsə, demək ki, əziyyəti olan, bazarlığı olan hər kəsə qiymətləndirilməsin bu müxalif partiyalar. Digər partiyalarda ola bilər, hansı bir problemlər var və biz onlara toxunmaq fikrinə deyilik. Mən öz təmsil olduğum partiyadan deyə bilərəm ki, Azərbaycan Xalq Cəbhəsi Partiyası gəncliyin partiyasıdır. Partiyanın rəhbərliyində çox salih gənclər təmsil olunur və biz dəstəyi, stimulu birbaşa elə dediyiniz kimi uzun müddətli sədri olan Əli bəydən alırıq və biz əminik ki, partiyada əgər o səviyyə gəlib çatacaq, sədrlik deməli, səviyyəsinə gəlib çatacaq bir gənc olacaqsa, əlbəttə ki, partiya üzvləri o deməli, səlahiyyəti o şəxsi o gəncə verəcəklər. Bugün reallıq odur ki, bugün Əli Kərimli, məsələn, bizim üçün şəxsən alternativsiz liderdir. Biz partiyada baxmayaraq ki, çox sarı liderlər var. Biz liderlər olaraq, gənc və orta yaşlı liderlər olaraq özümüzə sədr Əli bəy görürük və onun gənclərlə bağlı qayğısı, onun gənclərlə bağlı dəstəyi bizi qane edir. Amma Azərbaycanda gənclərin siyasətdə niyə kifayət qədər aktiv olub bilməməsinin səbəbi əlbəttə ki, birbaşa rejimdir. Dediyim kimi, çətin Azərbaycanda siyasətlə məşğul olmaq, ümumiyyətlə siyasət peşəsi Azərbaycanda demək olar ki, yoxdur. Bir missiya var, bir Azərbaycan köçür dəyişikliyi uğrunda mübarizə var və bu mübarizəni seçmək hər adama qismət olmur. Hər adam repressiyalar gözə almır, hər adam məhrumiyyət, imtinalar deməli, vermək, yaşamaq istəmir. Amma bizim də həmçinin biz gənc fəallar, siyasətçilər olaraq da missiyamız və üzərimizə düşən məsuliyyət odur ki, həmin gənclərə dəstək olaq, həmin gəncləri qoruyaq, rejimin repressiyalarını qoruyaq və çalışaq ona nail olaq ki, siyasi meydanda gənc liderlərin sayı indiki ilə müqayisədə xeyli dərəcədə artmış olsun. Emir bəy, ikinci bir argument kimi Azərbaycan gəncləri siyasi səhnədə müəyyən çevrələrdən eşitdiyimə görə niyə olmaq istəmirlər? Proporsional seçki sistemi yoxdur. Bu sizin fikrinizcə gənclərin siyasi səhnəyə gəlişinə bir əngəldir mi? Bu da bir əngəl hesab oluna bilər, amma bu köklü səbəb hesab deməli saymıram mən bunu. Çünki gənclər Azərbaycanda siyasi fəaliyyətlə ona görə məşğul ola bilmir ki, əvvəla kökündən biz yanaşmalı məsələyə, burada bir ilk suallarda qeyd olunur. Azərbaycanda siyasət peşəsi sıradan çıxarılır. Azərbaycanda bir hər hansı bir gənc köklü hüquqlarından məhrum edilib. Fundamental hüquqlar onların əlindən alınıb. Seçmək, seçilmək, sərbəst toplaşmaq, birləşmək hansı təşkilatlarda, təmsilçilik hüququ, parlamentdə olsun, icra strukturlarında olsun. Bu cür təmsilçiliklər Azərbaycanda demək olar sıradan çıxarılıb və birbaşa bağlıdır hara prezident üsul idarəçiliyi ilə qurulmuş bir avtoritar rejimin rəhbərliyi ilə, düzdürmü? Hər şey yuxarıdan idarə olunur, bir neçə şəxsin təyinatı ilə həll olunur məsələlər və belə şəraitdə əlbəttə gənclər siyasət peşəsi ilə məşğul olmaq istəmirlər. Siyasət bir peşədir, biz bilirik, bütün dünyada, demokratik cəmiyyətlərdə
ne bu peşədir, xalqa xidmət peşəsidir, amma Azərbaycanda təcrübəli olmadığı üçün insanlar nəinki gənclər siyasətdən sanki bir çəkinirlər, çəkinir qorxmurlar, bir təbliğat taparılıb ki, siyasət çirkin peşədir, riyakarlıqdır, yalandır, yalan danışmalısan, qeyri səmimiyyətlə dolu bir sahədir, buradan uzaq durun, sanki bu hədərləyici şantajla belə deyərdim mən bunu, kənar saxlamağa çalışırlar gəncliyi. Qeyd olunduğu məqamla burada təbii ki, rol oynaya bilər, proporsional sistemdə ola bilər. Səbəb olsun. Amma biz majoritar sistemdə təmsil olunmaq istəyən gənclər də yoxdur, deyək ki, partiyalara. Çünki partiyalarda təmsilçiliyə imkan verilmir. Düzdür mü? Azərbaycanda tox ki, sən parlamentdə düşmək istəyirsənsə, sənin siyasi kariyerin başlanğıcı parlamentdən götürmək istəyirsənsə, öz kursunu tutaq ki, hər hansı bir gənc olaraq, sən nə eləməlisən? Prezident aparatının təlimatlarını əməl eləməlisən. Oradan gələn siyasi kursa uyğun əməl eləməlisən. Sən çərçivələnirsən, sənin azadlığın məhdudlaşır. Təkcə partiya hansısa bir partiyanın üzvü olduğu üçün yox. Rejimin istədiyi üçün və qeyri-demokratik bir rejim olduğu üçün sənin azadlığın məhdudlaşır və direktivlər bir başa aparatdan gəldiyi üçün sən müstəqil bir siyasətçi ola bilmirsən. O baxımdan da bir maraq ölür insanlarda, inkişaf görünmür. Azərbaycanda demək olar ki, gənclər böyük ölçüdə götürərək siyasətdən kənar qalıblar. İnşallah ki, biz buna nailarıq ki, gənclər daha da aktiv iştirak edərlər. Bizim ən böyük hədəflərimizin biri budur. Səbəblər dediyim kimi çoxdur və kökündən dəyişməlidir. Bunun üçün nə lazımdır? Bunun üçün ölkədə köklü islahatlar lazımdır. Dərin, geniş əhatəli islahatlar olmalıdır ki, Azərbaycan insanı təkcə gənc yox. Ümumiyyətlə, hər bir kəsim düşünsün ki, mənim həyatım deməli dəyişməsi də siyasətə qoşulmaqdan asılıdır. Xalqımızın həyatının da sosial rifahının dəyişməsi birbaşa onun siyasi proseslərdə iştirakından asılıdır. Bu düşüncəni biz insanlarda yarada bilsək, əminəm ki, siyasət peşəsi də indiki qədər qeyri-populyar yox, ən hörmətli, ən sayılı bir peşə olacaq. Gənclərin ən çox seçdiyi deməli sahələrdən birinə çevriləcək. Necə düşünürsünüz? Bu dediyiniz kimi siyasəti bir peşə hesab edirsiniz. İnsanları bu sahədə iştirakına nail ola biləcəksinizmi? Ümumiyyətlə, maraqlıdır. Hazırda AXCP Gənclər Komitəsində nə qədər gənc təmsil olunur? Bilirsiniz, bizim partiyamızın, Azərbaycan Xalq Cəbhəsi Partiyasının 10 minlərlə üzvü var, minlərlə də gənclərimiz var, Respublika üzrə təmsil olunur. Təbii, rəsmi olaraq, təbii ki. Amma Azərbaycanda problem ondan ibarətdir ki, bilirsiniz, təkcə insanların partiya, müxalif partiya seçiminə təkcə mani olunur. Həm də seçim eləyib, partiyanı seçəndən sonra da onların fəaliyyətlərinə birbaşa əngəl olurlar. Hər bir üzvündən, hər bir fəaliyyətlə tək-tək. O baxımdan biz, məsələn, meydanlarda olsun, hansısa bir sosial şəbəkələrdə aktiv kampaniyalarda olsun, o 10 minləri tutaq ki, görməyə bilərik. Minlərlə gənci görməyə bilərik. Yəni, deməyən budur ki, təkcə o insanları, gəncləri siyasətdən kənar saxlanması üçün siyasət aparılmır. Bir çəkindirici faktorlar yoxdur. Həm də üzvlərimizin özünə qarşı birbaşa o qədər baskılar var ki, biz o qədər məhrumiyyət dolu cəhbəsilər bir şəraitdə bilirsiniz, partiyanın qərargahı yox, maddi imkanları, işsizlik, işləyənləri də araşdırıb çətinlik yaradırlar. Müxtəlif sahələrdə çalışanları, fəhlə bu əməyin məşğul olanlara qədər hətta izləyirlər ki, hətta o səviyyə qədər ki, görə bu insanlar haradan sonra pul qazanır. Bu səviyyədə bir təzyiqlər var Azərbaycanda. Təbii ki, biz o istədiyimiz üzvlərimizin sayını aktiv siyasi, deyək ki, bir hansı bir kampaniyalarda təşkil edə bilməyə bilərik. Amma bizim sayımız kifayət edir ki, Azərbaycanda köklü dəyişikliyi reallaşdıra bilək, üzvlərimizin və gənclərimizin sayına kifayət edir. Mən əminəm ki, mövcud sayımız o sayda bugün üçün mənə qanun eləməsə də təşkilatçılıq və 10 minlərlə əlavə gəncimizi prosesi qoşulmaq üçün kifayət edir. Bunun üçün nə lazımdır? Bunun üçün təbii ki, çox işləməliyik. Mən də bir özüm üzərimə düşən məsuliyyəti bir gənc kimi bir Gənclər Komitəsinin sədri kimi bilirəm, ətrafımız dostlarımız da bunu bilir və hər gün çalışırıq ki, necə eləyək ki, kənarda qalan 100 minlərlə gənc, necə olmasa 10 minləri gəlsin bizim sıralarımıza, sıra nəfərimizə çevrilsin və onda artıq biz Azərbaycanda köklü dəyişikliyin qapısını açacağıq. Azərbaycanda həmin o, deməli, qeyd olunan köklü islahatlar gəlib çıxacağıq. Azərbaycanda həmin o qayğı, deməli, məsələləri istər gənclərin problemləri, gənclərin təhsil məsələsi, gənclərin sağlamlıq durumu ilə bağlı qeyd olunur burada. Bizim işsizlik məsələsidir və digər məsələlər özlərini tapacaq. Bunun kökü nədən irəli gəlir? Daha doğrusu kökü hara gedib çıxır? Hamımız öz taleyimizə sahib çıxmaqdan. Gənci, orta yaşlısı, xanımlar, biz orada qeyd elədik ki, xanımların bu prosesdə rolu böyük olmalıdır. Xanımlar ölkənin yarısıdır, biz bilirik statistikaya görə. Xanımlar ölkənin yarısını təşkil edirsə, deməli, onların prosesdə iştirakı olmadan, aktiv iştirakı olmadan biz böyük nəticələrə gəlib çıxa bilmərik. Mən buradan fürsətdən istifadə edib
Azərbaycan gənc xanımlarının, ümumiyyətlə xanım qadınlarımızın müraciət edirəm. Gəlin saralarımızı zənginləşdirin, böyüməyimizə kömək edin. Görürsünüz ki, bütün aparıcı ölkələrdə, siyasi partiyalarda, istər diktaturada mübarizələrdə də nümunələr var. Xanımlar öndə olur. Xanımlar gəlir o görünüşün daha da rəngarəng, daha da gözəl alınması üçün, daha deməli cəlbedici olması üçün öndə olurlar xanımlar. Şəkillərdə biz onları görürük, meydanlarda biz onları görürük. O baxımdan çəkinməyə ehtiyac yoxdur. Ailələr xanımların qarşısına almalı deyilik. Dəstək olmalıdır, onlara şərait yaratılmalıdır ki, xanımlar da siyasət peşəsinə, siyasətə bir peşə kimi baxa bilsin və bugün, ən azı bugün o peşə kimi baxacağımız günə qədər o keçid dövrünüzə köməklik eləsinlər və cəbhəçilərin yanında dursunlar. Emil bəy, siz də bəzi məqamları qeyd etdiniz, ancaq bilirsiniz ki, cəmiyyətdə hazırda insanlar arasında məddahlıq, yaltaqlıq çox yayılıb. Eyni zamanda insanları mübarizədən çəkindirən başqa bir səbəb isə onların işsiz qalma təhlükəsidir. Yəni, işini itirməmək üçün mübarizə yolunu seçmir, bitkə çörəyini qorumaq xətrinə hansı yolu lazımdır, o yolla gedir. Bu halda qeyd etdiyiniz o köklü dəyişikliklərə nail ola biləcəyinizə inanırsınızmı? Təbii ki, çətindir məsələ. Çox çətindir. Biz demirik ki, asandır. Biz Azərbaycanda qeyd olunduğu kimi təkcə müxalifətçiliklə məşğul deyilik, təkcə partiya fəaliyyətinə məşğul deyilik. Biz Azərbaycanda bir missiya üzərində götürmüş insanların yanındayıq, biz gənclər olaraq. O insanlar 30 ildir bu yol gəliblər və Azərbaycanda möhkəmlənməkdə olan bir avtoritarizm var. Bu şəraitdə əlbəttə çox çətin görsənə bilər. Amma ümidlərimiz nəyə ümidliyik, həm də inanılıyıq ki, dünya dəyişir və Azərbaycana dəyişməlidir. Və Azərbaycanda dəyişiklik mütləq olmalıdır. Bu inamlar, inam bizə də stimuldur, bizə də motivasiya verir ki, biz durmadan hər gün çalışaq ki, həmin o, tutaq ki, qorxuluq işi ilə, başqa-başqa qohumların işi ilə, öz işini itirilməsi ilə, tutaq ki, ailə üzvlərinə təzyiq edirlər ki, övladını çəkindir. Bu kimi məqamların olduğu bir belə mərhədə də, belə bir şərtlər altında da biz nəyəsə nail ola biləcəyimizə, köklü nəticələrə nail ola biləcəyimizə inanırıq və biz düşünürük ki, bu şəraitdə təbliğat aparılmalıdır. Çox güclü təbliğat aparılmalıdır. Televiziya imkanları yoxdursa, sosial şəbəkələr üzərindən təbliğat aparılmalıdır ki, bu məddahlıq edən hər bir xalqın içində məddahlıq da var, yaltağı da var, tutaq ki, susub laqeyd qalanları da var, biganə olanları da var. Amma yer gəmişdə manqurtlaşdırılmış insanlar da olur. Bütün cəmiyyətlərdə var, Azərbaycan cəmiyyətində də var bu. Nə qədər təbliğat aparsam da, təbii ki, təsirsiz qalacaq biz insanlar da təbii ki, olacaq. Bu şəraitdə təbii ki, çətin görsənə bilər. Amma biz əminik ki, 100 minləri heç olmasa, milyonlar olmasa da, 100 minləri biz prosesi qoşa biləcəyik. Çünki o 100 minlərin olduğunu biz görürük. Biz onların, deməli, görürük fəallığını sosial şəbəkələrdə, YouTube-da izləyəndə, baxışdan biz onu görürük. Hansı sahəyə daha çox, deməli, diqqət elədiklərini, baxdıqlarını görürük. Kimə səs verdiklərini, sorğularda kimləri önə çəkdiklərini görürük. Yəni, özümüzə, partiyamıza, Milli Şuraya, cin-cin mübarizə apardığımız insanlara qoyulan hörməti, dəstəyi görürük. Yəni, bu sayı baxanda biz görürük ki, 100 minlər var. Amma meydanlara çıxanda çox az sayda insanlar çıxır. Məsələ burası deyilmək. Bəli, odur, hələ ki, odur, dünyanın hər yerində diktatura ilə mübarizə birdən-birə 100 minlər meydana gəlmir. Bu, hansısa bir məqamda dolub daşır. Yığılır, üst-üstə o qəzəb, insanların aqresiyası yığılır, üst-üstə günün birində partlayır. Bu cür olur. Azərbaycanda bu cür olur. Azərbaycanda təbiidir. Kimlərsə nümunə yaratmalıdır həbslərlə, tutaq ki, imtinalar göstərib nümunə yaratmalıdır, tutulub nümunə yaratmalıdır, döyülməlidir, döyülməyin nümunəsini yaratmalıdır. Tutaq ki, işindən qovulur, amma əqidəsini dəyişmir. Onun nümunəsini təqdim edir sosial şəbəkələrdə, harda, bütün platformalarda və xalq görür ki, bəli, bu cür insanlar az deyil. Sadəcə onların dəyişikliyə nail olmamasının səbəbi mənim onların yanında gəlib dayanmamağımdır. Bu qənaəti biz yaratsaq insanlarda ki, sən işini itirəcəksən, amma günün birində əmin ol ki, sən deməli əqidəni itirmədiyin üçün böyük tutaq ki, xalqın sevgisini, rəğbətini qazanırsan. Sən bugün deyək ki, hansısa mərhələdə tutulursan, sut qalırsan, tutaq ki, cinayət işinə məruz qalırsan, amma xalq səni qəhrəmana çevirir. Xalq sənin qiymətini bilir və partiyadaşların sənin ailəni, səni tək qoymur. Və düşünür ki, həmin insanlar tək mənim kimi düşünün az deyil. Gəlir, izləyir YouTube-da, görür ki, tutaq ki, dəyişiklik istəyənlər 100 minlərdir. Deməli, ümid var. Deməli, kənardakı o milyonlar, tutaq ki, mənim kimi düşünməsə belə, 100 minlər var və mənim orada olmağım
necə ki təbliğat aparırlar, tək mənim getməyim nə dəyişəcək? O artıq o qənaəti özünə yaradır ki, tək onun gəlməyi ilə çox şey dəyişə bilər. Və niyə meydana gəlib çıxmır nəticələr? Biz təbii ki, son 19 yanvarı misal gətirə bilərik. 19 yanvar mitinginə 21-25 min insan gəlib toplaşmışdı, düzdürmü? Din razılaşdırmış mitingdə. Ondan sonra qadağ qoyuldu. Bu gün hələ ki insanlar razılaşdırılmamış mitinglərə çıxmağa hazır deyildir. Hələ ki əsas fəallar, parti üzvləri fəallar, vətəndaş cəmiyyətinin bəzi nümayəndələri görsənir. Amma hələ ki böyük kəsim iştirak eləmir, amma onlar da izləyib qiymətləndirir. Və görəndə ki, artıq tutaq ki, bu adi hala çevrilib, həbs etmək üçün qorxutmur, hələ sutka yatıb çıxan insanlar yola davam deyir. İnsanlarda artıq ruh yüksəliyi yaranır, kənardan baxanlar və onlar da günün birində bizim anlarıq gəlib qoşulacaqlar. Və dünya dəyişir axı eyni zamanda. Dünya dəyişir və demokratikləşmə dalğası Azərbaycana gəlib çatacaq. Artıq Ermənistan, Gürcüstan, region dövlətləri, Türkiyə artıq yavaş-yavaş daha da demokratik olacaqlar. Azərbaycan bu, deməli, üç bucağın içində qalıb diktator qura bilməyəcək. Dünya dəyişəcək və biz də burada yumuşalmaya, rejim yumuşalmaya getməyə məcbur olacaq. Biz bu şəraitdə təbii ki, bu bizim siyasi proqnozlarımız özün doğrulda da bilər, doğrultmaya da bilər, bu bizim borcumuz mübarizə aparmaq. Amma buradan çağırış da edirəm ki, siz qeyd edirsiniz ki, siyasət peşəsi bir perspektiv vəd edirmi? Gənclər axı gəlib qoşula bilərmi ilə belə? Bəli, perspektiv var, bir işi ucu var. Gəlib qoşulmaq, məhz indiki mərhələdə qoşulmaq, təşkilatlanmaya kömək eləmək yaxın gələcək üçün böyük imkanları yol açır. Emir Bey, bilirsiniz ki, ölkədə təhsilin səviyyəsi aşağıdır. Bunu sosial şəbəkədə insanların rəyləri də əks etdirir. Eyni zamanda düşünən başlar deyək, onlar da Azərbaycanı çoxlar tərk edir. Beyin axını baş verir. Bəli, beyin axını baş verir. Bu yaranmış vəziyyət ölkənin siyasi həyatına necə təsir edir? Bir siyasi mühitin formalaşmasına mənfi fəsadları var mı? Əlbəttə var. Deməli, siyasi sahədə hamı istəyir bütün sahələr kimi daha keyfiyyətli olsun. İstəyir bu keyfiyyət özün müzakirələrdə göstərə bilər, yazılarda, müxtəlif deməli, platformalarda daha savadlı, daha intellektual nümunələrin ortaya çıxması. Biz istəyir beynəlxalq müstəvidə, istəyir Azərbaycan miqyasında siyasət peşəsinin daha da hörmətə minməsinə səbəb olan bir amillərdəndir. Qeyd olunduğu kimi Azərbaycanda təəssüf ki, beyin axını baş verir və Azərbaycanda savadlı insanlar ölkəni tərk etməyə məcburdur. Bunun da kökü aydın məsələdir. Azərbaycanda güc bəla ilə bir universitet qutarırlar. Təhsil haqqını biz bilirik. Təhsil haqqı haqqında sorğuculuğu bilirik. Təhsil alıb qutarandan sonra hansı deməli iş tapmaq üçün nə çətinliyə çəkir insanlar, iş tapa bilmirlər və məcbur olurlar öz tox ki insan kapitalına, özlərinə qoyduqları sərmayəni çıxartmaq üçün hansısa bir böyük məbləğdə iş, deməli maaşı olan, hansısa bir tutaq ki, imkanların gəlişdirəcək bir səviyyədə maaş, iş təklif edəcək yerləri üst tutsunlar. Bu da haradır? Bu da Avropa qərb ölkələridir. Azərbaycanda deməli, savadlı gənclər qalmaq istəmir, getmək istəyirlər xaricə. Özlərin tutaq ki, reallaşdırmaq istəyirlər Avropanın ən qabaqcıl ölkələrində. Tutaq ki, oranın maaşı cavab verir onlara, stimullaşdırır, orada həyat tərzi, orada tutaq ki, ən müxtəlif sahələr üzrə cəlb edicidir onlar üçün, həmən gənclər üçün xaric. Təbii ki, bu da bizim üçün işimizi bir Azərbaycan üçün belə deyək, çətinliyə gətirib çıxarda bilər. Amma biz inanmıyıq ki, bugün ən azı kifayət qədər gənclərimiz var. Savadlı Azərbaycan təhsili qeyd olunduğu kimi dünya təhsili müqayisədə aşağı olsa da, amma intellektual gənclərimiz az deyil. Biz bunu müzakirələrdə qeyd olunduq. Bəzi hallarda tutaq görə bilirik ki, səviyyə tutaq ki, biz istədiyimiz kimi olmaya bilər. Amma elə müzakirələrdə görürük ki, adam xaricdə yaşamır, burada yaşayır. Elə bir sambalı müzakirə aparır, elə bir sambalı bir mövqe tutarı bir tutaq ki, siyasi bir rəy bildirir ki, baxırsan ki, doğrudan da ümidlərin düşməyə dəyməz var belə bir insanlar. Millərlə bizim Avropadan təhsil alıb qayıtmışlar da var. Onların sayı, millərlə deməyək, bir neçə yüz rahat var ki, qərb təhsil alıb və qalmayıb orada, qayıdıb Azərbaycana. Və biz onlarda möhkəm yapışmalıyıq ki, onlar ruhdan düşüb getməsinlər, gəlsinlər siyasi peşəsinə. Və bizim həm də işimiz bəli o da axtarışda olmalıyıq, o gəncləri tapmalıyıq ki, partiya sıralarımızı, ümumiyyətlə siyasətə həmən gənclərin də gəlişinə nail olaq. Emir bəy, son olaraq bir məsələyə diqqət yetirmənizi istərdim. Bilirsiniz ki, bu günlərdə deputat Aqil Abbas bir təklif səsləndirdi Milli Məclisdə ki, tələbələr Qarabağda bərpa quzuluq işlərində işləsinlər, kömək etsinlər.
Bəli, bu təklif sosial şəbəkədə çox ciddi tənqidlərə məruz qaldı. Bir gənc olaraq, bir partiya təmsilçisi olaraq sizin fikirlərinizi dəyişdirmək maraqlıdır. Bu təklifə münasibətiniz necədir? Gənclərimizin Qarabağın bərpa quruculuq işlərində, daha doğrusu tələbələrin işləməsi doğrudurmu? Əslində çox təhqiramiz, aşağılayıcı bir mövqeydi gənclərə qarşı. Adil Abbas ziyalımızdır bizim, ölkənin ziyalısıdır. Təbii ki, təyin olunan deputatlardan bundan artıq bir hörmətli, xalqa bir hörmətli münasibət gözləməli dəyməzdi. Amma bu münasibət, deməli, qeyd olun, elədiyim üçün çox pis, çox aşağılayıcı bir münasibətdir ki, sən tələbələrə, gənclərə təklif elə ki, pulsuz, könüllü olaraq get Qarabağda bərpa işləri ilə məşğul ol. Sizin o borcunuzdur. Necə ki gedib qeyd edir ki, orada əlavə olaraq necə ki siz getdiniz, döyüşdünüz, pul istəmədiniz ki, getdiniz, canınızı verdiniz, bədəninizin bir hissəsini qurban verdiniz. İndi gedin könüllü olaraq. Bu açıq formalı təhqirdir bu insanlarımızı, gənclərimizi. Necə yəni? Burada Azərbaycanda dövlət büdcəsinin böyük bir hissəsi əvvəla təmir tikinti işlərinə ayrılır. Niyə dövlət büdcəsi bu işlərə sərf olunmasın və biz o qədər mi kasıb bir hala gəlib çıxdıq ki, könüllü əsasında biz işğal altında azad olan torpaqlarımızı bərpa quruculuq işlər görməliyik. Bu bir tərəf. İkinci tərəf, bu gənclər yazıq daha neyinə məhəl? Gənclər getdi dediyim kimi. Könüllü olaraq on minlərlə sıra deməli, könüllü şəkildə müraciət etdilər, getdilər, döyüşdülər. Torpaqlarımızın böyük hissəsi kim azad elədi? Bu insanlar azad elədi, gənclər, düzdürmü? Və daha onlara qoyulan diqqət göz qabağındadır. Həmən gənclər qayıtdı. Şəhid qayıdanlar oldu, əli qazi qayıdanlar oldu, veteranlıq statusu ala bilməyənlər var. Qazilərə verilən pensiyalar göz qabağındadır. Veteranlara verilən müavinətlər göz qabağındadır. Kəsilə-kəsilə gedir. Belə olan halda sən necə dur deyə bilərsən gəncə ki, yenə get könüllü olaraq orada fəhləliyə elə. Yəni, Hələ veteran statüsü almayıb, ama düzdür, bilməyənlər də var. sözünü kəstim. Bu son 2020-ci ildə olan döyüş vaxtı vuruşanlar veteran statüsü almayıblar. Bəli, mən onu qeyd edirəm ki, bu son elə ikinci Qarabağ Vətən Savaşından sonra qayıdanlar veteran statüsü ala bilməyənlər çoxdur. Bizə yazırlar bunu ictimailəşdirin. Biz bir neçəsini ictimailəşdiririk. Hələ mən səhifəsində bu cür problemlər gedir. Gedəndən sonra həll eləməyə çalışırlar. Amma böyük ölçüdə həll olunmuyor. Yəni bunu gənclər görür və siz bunu hökumət bilirsiniz. Necə təklif eləyə bilərsiniz? Həmin büdcədən dediyim kimi 4-5 milyard hər il təmir tikintiyə ayrılır. Böyük bir hissəsi də yeyilir. Ümumilikdə 2,2 milyard ayrılıbdır. Qarabağda bərpa quruculuq işləri üçün 2021-ci il üçün də 2022-ci il üçün də ayrıca 2,2 milyard manat vəsait ayrılıb. Bəli, yəni ümumi şəkildə mən dedim. Azərbaycan oraya deməli işğaldan azad olunan torpaqlar üçün yox. Azərbaycan miqyasında hər il 4-5 milyard bir korrupsiya bir ünvanı da onlar üçün ki, təmir tikinti adı altında yesinlər. Həmin pullardan kəssinlər, versinlər fəhlələrinə əvvəla. İkinci tərəfdən. Yəni digər tərəfdən də təbii ki, Aqil Abbas böyük bir yaltaqlıq nümunəsi göstərir həm də rejimə. Özü çox gözəl bilir ki, hakimiyyətə xalqın münasibəti aşağılayıcıdır. Çalışır ki, hakimiyyətin gözünə girsin, yarasın onu bu mərhələdə. Çox güman ki, onun qulağına çatıb ki, parlament buraxıla bilər, nə qədər kənar parlament seçkisi ola bilər və yerin bərkitməyə çalışır. Yerin bərkitmək kim istəyirsə də xalqın üstünə gəlir o dəqiqə. Ola bilər mi yeri gəlmişkən növbədən kənar parlament seçkisi? Elə bir ehtimal var mı? Siyasi camiyədə müzakirələr gedir mi yəni? Belə bir söz söhbətlər gəzir, müəyyən deməli media qurum deməli saytlarda, qəzetlərdə yazırlar ki, gözlənilir. Hətta proporsional seçki sisteminə keçidlə bağlı da bir söhbətlər, növbədən kənar deməli referendum hətta deməli keçirilməsindən bağlı söhbətlər gəzir. Ona görə bunu qeyd edelim ki, əslində bu bizim üçün bir çox da önəmli bir deməli məsələ deyil. Burada hakimiyyət islahatlara gedəcəkmi, parlamenti müxalifət buraxacaqmı, bizim üçün o qədər də təbii ki önəmlidir, amma gündəm bu dəqiqə üçün bizim üçün o deyil. Gözləmirik də bir şey. Olsa daha yaxşı aktiv iştirak edəcəyik. Amma ki ona görə mən məsələn qeyd edelim ki, Aqil Abbas çox güman ki, yaltaqlanır ki, onun yerinə dəyməsinlər. Onun üçün də xalqın üzərinə bu cür aşağılayıcı formada gəlir. Tək o nümunə deyil ki, hər zaman öz sədaqətini təzələmək istəyirsə kimsə, hansı məmur, hansı deputat, bir dənə çıxır oradan millətimizi gözdən salacaq, aşağılayacaq, təhqir amiz formada bir çıxış edir. Bu da onların bir davamıdır. Pis deyirik, ar olsun deyirik və gənclər bu cür aşağılama olmaz. Gənclərdən gözləntilər deyəsən bunları çoxalıb. Amma əslində gənclərimiz çox iş gördülər, təmənnası işlər gördülər. Tarixi bir qürur yaşatdılar bizə. İndi biz xalq olaraq, dövlət olaraq gənclərə borcluyuq. İndi borcu ödəmək barədə düşünmək lazım. Nəinki əlavə bir onların boynuna yük qoymaq. Çox sağ olun Emil Bey, təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm, sağ olun.